Güneşli platformasında baş vermiş dəhşətli hadisə zamanı itkin düşənlərin xatirəsi bugün Astarada da anılıb. Anım mərasimi dəniz kənarı Park Bulvarda keçirilib. Cənub büromuzdan Esmira İsmailovanın reportajı. Tural Babazada Astara rayonunun Kakalıs kəndində anadan olmuşdu. Anasını erkən itirən Turalın və günəşli yatağında itkin düşən digər soydaşlarımızın xatirəsi bugün Astarada illikcə anıldı. Anın mərasiminin Park Bulvarda keçirilməsi isə rəmzi məna daşıyırdı. Biz bugün sakit dənizə baxa bilmirik. Çünki o evlatlar ki dənizdə bugün hələ tapılmayıb. Bunlar bizi çox kədərləndirir. Və mənim evladım da dənizdə işləyir. Və mən hər bir ölən evlatlarımızın ailələrinə dərin hüzünlən başsağlığı verirəm. Bir daha belə bəlalara düşər olmayaq. İnşallah o itkin düşmüşlər tezliklə tapılar, ailələrinə verirlər. Bir möcüzə istəyirəm olsun. Ürəyimdən elə hisslər keçir ki, Həngi başa salmaq mümkün deyil. Yüzlərlə Astara sakininin qatıldığı bu mərasimdə dənizə atılan qan rəngli qərənfillər itkin düşənlərin xatirəsinə ağı, yad edənlərin ruhuna isə bir təsəlli idi. Bu ağrını çəkməkdə Allah hamımıza səbir versin.